Sentyabr 29-u könüllü döyüşlərə yollanmışam. Üzümü tuturam Müdafiə Nazirliyinə. Mən ayağımda qəlpə gəzdirə-gəzdirə bizə, mənə çox yanlış qərar qoyulub, hərbi xidmətə yaralıdır yazıb. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Qazi Elsəfər Cəfərov deyir ki, o 29 sentyabr 2-ci Qarabağ döyüşlərinə könüllü yollanıb. Füzuli rayon istiqamətində döyüş əməliyyatını apararkən düşmən tərəfindən atılan mərmi nəticəsində Füzulidə yaralanıb. Qazimiz Müdafiə Nazirliyinin hospitalının ona yanlış diaqnoz qoyduğunu deyir. Qazimiz bildirir ki, bədənində qəlpələr olduğu halda ona hərbi xidmətə yararlı yazılıb. O üzünü ölkə başçısı İlham Əliyevə və vitse-prezident Mehriban Əliyevəyə tutaraq bu məsələnin araşdırılması və onun əlilliyinin təyin edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin dilindən eşidək. Mən Cəfərov Əsəvər Rəsuloğlu, Şirvan şəhər sakini. Sentyabr 29-u könüllü döyüşlərə yollanmışam. Cənab prezident İlham Əliyevin verdiyi sərəncama əsasən cəsur döyüşçü Füzulinin azadlığı uğrunda medala tərtib olunmuşam. Özüm Füzuli rayonunda döyüşmüşəm. Füzuli rayonunda düşmənin atdığı partlayıcı mərmi sayəsində yaralanmışam sol bıd nahiyəmdən. Üzümü tuturam Müdafiə Nazirliyinə. Mənə verilən qərar, mənə qoyulan diaqnoz çox yanlışdır. Mən ayağımda qəlpə gəzdirə-gəzdirə bizə, mənə çox yanlış qərar qoyulub, hərbi xidmətə yaralıdır yazıb. Yaralama haqqında heç bir rəy göstərilməyib. Mən buradan cənab prezident İlham Əliyev zatələrinə, Mehriban xanıma, onlardan kömək istəyirəm. Sizdən xahiş edirəm, siz həmişə Qarabağ qazilərinə, şəhid alələrinə kömək eləmişsiniz. Dəfələrlə tapşırmışsınız ki, heç bir qazini, heç bir şəhid alələsini incitməyin. Amma bunlar bizi incidirlər. Bizə qarşı çox haqsızlıq eləyirlər. Biz hər gün ağrılardan çox əziyyət çəkirik. Ağrı kəsici istifadə edirik. Hər gün ağrılar bizi çox incidir. Hətta travma da almışıq. Orada olan hadisələr heç vaxt bizim gözümüzün önündən çəkilmir. Mən buradan prezidentimizdən, İlham Əliyev zatələrindən və Mehriban xanımdan kömək istəyirik. Mənim şikayətim Müdafiə Nazirliyindəndir. Mənə qoyulan diaqnoz düzgün deyil. Hal-hazırda mənim ayağımda, bədənimdə qəlpə ola-ola mənə hərbi xidmətə yararlıdır yazıb. Xahiş edirəm bu sərəncam haqqında bir tədbir görülsün.